2004-cü ilin avqust ayında Bakının Babək prospektində polis əməkdaşını qətlə yetirən və 10 ildən sonra baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin əməkdaşları tərəfindən həbs olunan şəhər sakini Rafiq Nurmətovun təqsirləndirilməsinə dair cinayət işi. Bir dəfə vurdum, amma dəqiq neçə dəfə vurduğunu xatırlamıram. Aydındır. Kriminaldan. 2014-cü il aprelin 23-də baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları qətl törətməkdə şübhəli bilinən şəhər sakini 46 yaşlı Rafiq Nurmətovu saxlayıblar. Araşdırma zamanı məlum olub ki, o 10 il əvvəl Babək prospektində Nizami rayon mühafizə şöbəsinə məxsus postda xidməti vəzifəsini yerinə yetirən polis nəfəri Asif Həmidovu öldürüb və üzərində olan tabel silahını ələ keçirib. Avqust 2004-cü il tarixdə Babək prospekti 23/42 sayılı məhəllədə yerləşən İmperial mağazasının yaxınlığındakı Nizami rayon mühafizə şöbəsinə məxsus polis postunda xidməti vəzifəsini yerinə yetirən polis nəfəri 1969-cu il təvəllüdlü Asif Həmidovun baş nahiyəsinə küt alətlə ağır bədən xəsarəti yetirilməklə xidməti istifadəsində olan Makarov tabel silahının talan edilməsi faktı üzrə Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.2.3-cü zərər çəkmiş şəxsi xidməti vəzifəsini yerinə yetirilməsi ilə əlaqədar qəsdən öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanıb. Həmin gün saat 16-da yaralanan şəxs aldığı ağır bədən xəsarətlərindən Neurocərrahiyyə xəstəxanasında vəfat etdiyindən iş Cinayət Məcəlləsinin 120.2.3-cü zərər çəkmiş şəxsi xidməti vəzifəsini yerinə yetirilməsi ilə əlaqədar qəsdən öldürmə və 232-ci odlu silahı zor tətbiq etməklə talama və ya hədə-qorxu ilə tələb etmə maddələrinə tövsif olunub. Məhkəmə tibbi ekspertizasının rəyinə əsasən Asif Həmidovun ölümünə almış olduğu açıq kəllə beyin travması nəticəsində baş beyin toxumasının əzilib dağılması səbəb olub. 2005-ci il mayın 30-da cinayət işi ibtidai istintaqın davam etdirilməsi üçün Bakı Şəhər Prokurorluğuna göndərilib. Amma çoxsaylı istintaq əməliyyat tədbirlərinə baxmayaraq, həmin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs və ya şəxslər müəyyən edilməyib. Bu səbəbdən işin icraatı sonuncu dəfə 25 iyul 2007-ci il tarixdə dayandırılıb. Hadisədən 10 il sonra, 2014-cü il aprelin 22-sində Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən qətlin törədilməsində şübhəli bilinən 1968-ci il təvəllüdlü Rafiq Nurmətov tutulub. Dindirmə zamanı o törətdiyi cinayəti etiraf edib. Səhərsi gün şübhəli şəxs qismində onun tanışı 1970-ci il təvəllüdlü Natiq Orucov saxlanılıb. Sonuncuya Cinayət Məcəlləsinin 228.1-ci qanunsuz olaraq odlu silah və döyüş sursatları əldə etmə, saxlama və ya gəzdirmə maddəsi ilə ittiham elan edilib. İstintaqla müəyyən edilib ki, Rafiq Nurmətov 2004-cü il avqustun 4-də saat 1 radələrində Babək prospektində əvvəllər qarşısında taksikmi fəaliyyət göstərdiyi İmperial supermarketin zirzəmisində yerləşən eyni adlı bara gəlib. 1-2 saatdan sonra bardan çıxaraq siqaret yandırıb yaxınlıqda yerləşən mühafizə postuna tərəf gedib və orada xidmət aparan polis baş serjantı Asif Həmidovla söhbət edib. Sonuncuda silahın olmasını görən Nurmətov ondan aralanıb qaranlıqda dayanıb. Səhər saat 6 radələrində barın bağlanmasına və işçilərin çıxıb getməsinə əmin olduqdan sonra postun sağ yan tərəfinə keçərək kresloda oturan Asif Həmidova yaxınlaşıb və ani bir vaxtda əvvəlcədən əldə etdiyi dəmir parçasından silah qismində istifadə edərək onun baş nahiyəsindən güclü zərbə vurub. Polis əməkdaşı ona tərəf baxaraq, əli ilə işarə edib aman diləməsinə baxmayaraq, müstəsna dərəcədə rəhimsizlik göstərərək Nurmətov onun başına əlavə zərbələr endirib. Daha sonra Makarov konstruksiyalı tapancanın 8 ədəd patronu ilə birlikdə Asif Həmidovun şalvarının kəmərinə bərkidilmiş qovluğundan çıxarıb ələ keçirməklə hadisə yerindən qaçıb. Həmin ilin oktyabr ayında silahı $600 borcu əvəzinə Natiq Orucova verib. Mən barda olmuşam o günü, axşam saat 1-2 radələrində. Hansı barda? İmperial barda. Babək prospektindəki İmperial sarayında
Bizim bütün orada olandan sonra saati təxmini 4-də 5-də olardı çıxdım. Çıxdım bayra bir yuxarı bardan çıxandan sonra üzü yuxarı qalxdım. Posta tərəf. Bir aramız vardı böyle. Biraz ne kadar? Ne olardı bir 10 metre. Aha. Bir süreç satım yandırdı. Bu zaman yine polis yakınlaştı. Niye de yanmışsın? Diyem o kadar. Dedim ki siliyi seçiyorum bir yanmışım. İndi sıkışan da ise elimde siliyi seçmedim. Ne olmaz yanmaz, git buradan. Bunun için mübahisemiz düştü. Dedim ki, gözlerim de takıştırmaya başladı. Şu kolunu tutup git buradan, git. Mübahisemiz düştü. Davamız düştü. Başladı birbirimizi söylemeye, dalaşmaya. Ümidiniz olsa biraz sabreşmişti. Söğüşler söylemeden sonra ben tuttum onun yakasından bize çıkarttı sapancanın üstüme. Dedi bırakam seni. Dedi yarım. Neyse dedi bazı söğüşler zaten. Ben de kolumdan tuttum. Ben yıkmak istedi patişeyi. Sen taksiste de posta taraf getirdi. Sonra orada ben yıkmak istedi patişeyi. Ben büdürdüm. Büdüren de elim yeri değdi, yerde demir vardı. Götürdüm bunun başına basar. Vurdum ve möhkem terledim ben. Yani yere düştü tapandı. Nesi de olur? Orada bazen görsen defalar ne olur mesela? Var, tahmini bilmiyorum. Nesi de olur? Abi o zaman bir nesi de olur mu zaten? Bunu pistolet düşenden sonra götürdüm pistoleti ve kaçtım. Kaçtım. O sen İtalyan'da harap düştü, sol üstüne ha? Sol üstüne düştü. Ondan sonra sol tarafa ve tapanda düştü. Böyle tapandayı götürdüm, daha hiç arkaya bakmadım, kaçtım. Kaçtım, bir piyaz kesemez ve demir tuğlayıp üstüm gittim. Aydındım. O teklif edildi, ben reddettim ve albayak olduk biraz. Tartıştık ve ben onu itelerdim, yıktım yeri. Üç dərbəni onun hansı nahiyesine bulmuş? Hansı harada olmuş? Lagaya, Suriko. O da da işte, yani ki, jab o bir dusele için lagleyen lagina, o şeyi dərbəldən o kadar artık. Biz olmuştur. Koğaz tarafından sonra boyun nahiyesinden. Boyun nahiyesinden. Değil mi? Eydi, hara yerleştirdin? Bu konu yagra ki, yasam dışarı çıkarken, yakın sektör vazan var. Bundan sonra deri onun kanı buralara dağılmıştı. Onun öz paltarını tıvalmıştım, paltarını götürdüm, kanı temizledi. Ondan sonra onu sarpayın altına iteledi. Bakının Xətai rayonunda tamah niyetiyle Hindistan vətəndaşını qətlə yetirib hadisə yerindən qaçan Pakistan vətəndaşı Ali Abidin təqsirləndirilməsinə dair cinayet işi kriminalda. İş üzrə dindirilən Rafiq Nurmetov bildirib ki, 2004-cü ilin əvvəllərində dəqiq tarixi xatırlamadığı vaxtda əvvəllər yaşadığı kənd Əhmədli qəsəbəsinin zibilxanasından bir selofan paketin içində bir ədəd içi boş qumbara, trotil şaşkası, tapanca və avtomat patronları tapıb və onları yaşadığı evin həyətiyanı sahəsində bastırıb. Həmin il avqust ayının 4-nə keçən gecə İmperial barına gəlir. Bu nə yerləşirdi? Ha, bu da bar yerləşirdi. Ha, gəl gör köçürə. Bir daha bir geçeceğim. Hiç bir geçtiğiniz
Recep Tokat evi açtı. Ha, saat kaç olar mı çıkanda? Saat olar da var mesela. 4-5 radeler olar. Səhər saat 4-5 radələrində bardan çıxaraq polislərin durduğu posta tərəf gedib. Marketin tinində siqaret çəkərkən polis nəfəri ona yaxınlaşaraq gecənin bu vaxtı burada nə səbəbə dayandığını soruşub. O siqaret çəkdiyini bildirəndə polis ondan çıxıb getməsini tələb edib. Bu səbəbdən aralarında mübahisə yaranıb. Ətrafda heç kim olmayıb. Polisin Rafiqi bu formada acılamasına dözməyib, onunla əlbəyaxı olub. Polis tapancasını çıxardanda o dərhal yerdən əyilib dəmir parçasını götürüb və onun başına zərbələr vurub. Sonuncu postun yanına qoyduğu taxta stolun üzərinə yıxılıb. Buna baxmayaraq Nurmetov onu vurmaqda davam edib. Sonra polisin tapancasının yerə düşdüyünü görüb və onu götürüb marketin arxasına tərəf qaçıb. Dəmir parçasını isə hadisə yerinə yaxın ərazidə tullayıb. Çıxdın hara getdin? Gəl görsək görə. Düz yazdım elə. Dayanaklar yok muydu? Yok yok. Yok muydu? Dayanaklar ben ne vardı burada? Yani dayanaklar yok, boş idi. Ben ne vardı? Post buradaydı. Sen harada dayanmıştın. Hadi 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 hadi. Ne var burada? Sigaret yandırdı. Ha. Oğlan kimdi? Polis. Polis işte. Polis olmasına yakınlaştı. Ha. Ve sen nereden bildin ki polis işte? Uniformadan yakınlaştı. Uniformada olur. Ha. Babına geldi. Ne yaptın? Ben ha. Olmasın diye. Sonra. Yakınlaştı. Bir de bir de ne? Bir de bir de bir de bir de biraz möhkəm daha seçdi. Burada niyə deyəm? Yani burada geldi, kaldı. Yandıraş buradan yapmadı, görmedi. Böyle bir tane bir yer yapmadı. Ha, dedi sigaret çekeceğim. O ne dedi? Dedi dayanma, burada çıkacak. Ha, dedi dayanma, burada çıkacak. Dedi dayanma, burada çıkacak. Sigaret yapmadı. Sonra? Sonra, posta tarafı seçti. Gül var da da seyremez. Evvel gün var da gitmiyor. Yavaş yavaş var da. Ha, burada mı basarız düştü? Burada mı var? Ben de mesela biraz mühkem daha çeşitli. Ben karıştığa kapan oldum. Ben. Karşılıklı mübahisə başladı. Sen eve baktım. Ben de bunu itelerdim. Aha. Getirdi beni. Bu yok idi. Ha, bu yok idi burada. Kapatırdan bir adı kapatırdı. Aha. Geldi burada yine başladı mübahsede. Karıştırmaya başladı. Burada beni Ankara gelende bırak. Burada ben Hazretistan'ı gördüm, orada az kala yıkıldım. Ha, az kala yıkıldı. Evet, orada demir var. Bu demir götürende... Ne demiriydi? Henry ne kadar yok? Diyametre. Valla o D harfi böyle ha, turba da. Turbaydı. Bu kesik turbaydı. Ha, demir. Böyle yıkan kimi oldum güdüredim. Demir elini kesenler. Bu da benden yapışmıştı yapamıyorum. Ne bırakma. Ha. Bu tabancanın çağrını ben tuttum bunları. Bir tane vurarım. Ben böyle bir tane belki. Bir taktı böyle. Gel buraya. Ha, burada vurdun oradan. Evet. Bu bir ayağına gelmiş. Ha. Yani birisi vurdu ama dayak neçisi vurduğunu hatırlamamış. Evet, evet. Aydındır. Sonra ben nece oldu? Ben sonra hala dediğin ne dedin? Hasar açtılar dedi. Hiç nere kurdu bir sürü ayağını verdi. Yani kaladı, posta taraftalar. Evet. Postu da yandı. Her yerde tutuyor. Her bir parça bütün her telyende ben çürüyüm tabii. Ha. Getti telyedin getti. Ha. Geldi o tarafa. Değdi böyle. Değdi. Bilmiyorum bir değdi. Böyle telyedin daha aydındı. Telyende düştü. Hem de demir var. Sonra? Ben de böyle köpürdüm. Bir kaçtım burada.
Hansı istikamette? Binaların hansı istikamette? Abi istikamette kaçtı? O təklif eləyəndə mən reddetdim və əlbəyax olduq, biraz tartışdıq və mən onu itələdim, yıxdım yeri. İlk zərbəni onun hansı nahiyəsinə vurmuş? Behnə bayraqda hansı halda Lagaya, Suriko. O da deyiz ki, yəni ki, Cablo, ilk dursun üçün Lagnen, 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 Biz olmuşdur. Qoğaz tarafında, sonra boyun nahiyəsində. Boyun nahiyəsində. Din meyidi hara yerləşdirdin? Bu konu yaqıraq ki, yəsəm şəhətikar ki, yaxan sütürvazan var ki, Bundan sonra deyir onun qanı buralara dağılmışdı. Onun öz paltarını, divanın paltarını götürdüm, qanını təmizlədi. Ondan sonra onu çarpayının altına itələdi. Bakının Xətay rayonunda tamah niyyəti ilə Hindistan vətəndaşını qətlə yetirib hadisə yerindən qaçan Pakistan vətəndaşı Ali Abidin təqsirləndirilməsinə dair cinayət işi kriminalda. Arvadı Aynurə evdə tapancanı onda görüb hardan aldığını soruşduqda Rafiq ona hər şeyi olduğu kimi danışıb. Bir müddət sonra tanışı Natiq Orucovdan borca götürdüyü 600 dollar məbləğində pulu qaytara bilmədiyi üçün çarəsiz qalıb əldə etdiyi tapancanı, habelə həyətində gizlətdiyi sursatları ona Xətai rayonu 64 nömrəli məktəbin yaxınlığında yerləşən yarım tikilidə borc əvəzi verib. İş üzrə dindirilən Natiq Orucov 1997-ci ildən Dövlət Neft Şirkətinin Nəqliyyat Departamentində sürücü işlədiyini bildirib. Aprelin 23-də Gənclik metrosunun yanında polis əməkdaşları ona yaxınlaşıb sənədlərini tələb ediblər. Rafiq adlı şəxsin ona silah verməsi bildirilərkən o hər şeyi başa düşüb və Nurmətovun borc əvəzi verdiyi həmin silah sursatları təqdim edə biləcəyini deyib. Bundan sonra polis əməkdaşları ilə birlikdə Binə qəsəbəsi Sütçülü safhozuna gedərək həmin yeri göstərir. Orucov aşkar edilən silah sursatdan heç vaxt istifadə etmədiyini və Rafiqin onları hardan əldə etməsindən xəbərsiz olduğunu bildirir. Oktyabrın 14-də Rafiq Nurmətova Cinayət Məcəlləsinin 120.2.3-cü zərər çəkmiş şəxsi xidməti vəzifəsini yerinə yetirilməsi ilə əlaqədar qəsdən adam öldürmə, 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.11-ci quldurluqla əlaqədar qəsdən adam öldürmə və 181.3.3-cü quldurluq zərər çəkmiş şəxsin sağlamlığına ağır zərər vurulmaqla törədildiyi maddələri ilə yeni məzmunda ittiham elan olunub. Məhkəmə prosesində Rafiq Nurmətov ittiham üzrə özünü qismən, Natiq Orucovu isə tam təqsirli bilib. Məhkəmə araşdırılmış sübutlara qiymət verərək Rafiq Nurmətovun Cinayət Məcəlləsinin 120 və 181-ci və Natiq Orucovun Cinayət Məcəlləsinin 228-ci maddələrində nəzərdə tutulan əməlləri törətməsini, bununla da onların təqsirliyini tam sübuta yetirilmiş hesab edib. ...2014-cü il dekabrın 9-unda Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rafiq Nurmətov 15 il, Natiq Orucov isə 1 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzalarına məhkum olunublar. O təklif eləyəndə mən rədd etdim və əlbəyax olduq, biraz tartışdıq və mən onu itələdim, yıxdım yeri. İlk zərbəni onun hansı nahiyəsinə vurmuş və həmin hansı halda qaçmaq? Lagaya, Suriko. O da deyiz ki, yəni ki, Cablo... İki dursun üçün Lagnen, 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 Lagnen. Biz olmuşdur. Qoğaz tarafında, sonra boyun nahiyəsində. Boyun nahiyəsində. Din meyidi hara yerləşdirdin? Bu konu yaqıraq ki, yəsəm şəhətikar ki, yaxan sütürvazan var ki, Bundan sonra deyir, onun qanı buralara dağılmışdı. Onun öz paltarını, divanın paltarını götürdüm, qanını təmizlədi. Ondan sonra onun... Sarpayın altına itələdi. Bakının Xətai rayonunda tamah niyyəti ilə Hindistan vətəndaşını qətlə yetirib hadisə yerindən qaçan Pakistan vətəndaşı Ali Abidin təqsirləndirilməsinə dair cinayət işi kriminalda. ...2014-cü il iyulun 29-unda Xəzər rayonunun Buzovna qəsəbəsində ailə məişət zəminində qətl baş verib. Belə ki, axşam saatlarında qəsəbə sakini Ağaməmməd Hüseynov yaşadığı evin qarşısında ögey oğlu Samir Həsənova bıçaqla çoxsaylı zərbələr vuraraq onu ağır yaralayıb. Xəstəxanaya çatdırılan şəxs təxminən 2 saatdan sonra keçinib. Də
Daxil olan məlumat əsasında axşam saat 23 radələrində Xəzər rayon 2-ci polis bölməsinin əməkdaşları Buzovna qəsəbəsinə yollanmaqla Aydın Xəlil küçəsindəki 7 saylı evin qarşısında qətl baş verməsini aydınlaşdırıblar. Hadisəni törədən qəsəbə sakini Ağaməmməd Hüseynov evin yanında saxlanılıb. 3 saylı xəstəxanadan yaralanan 1981-ci il təvəllüdlü Samir Həsənovun ölməsi məlum olub. Baxış zamanı hadisə yerindən qana bənzər ləkələrdən tənzifə hopdurulmaqla götürülmüş nümunələr və şübhəli şəxsə məxsus paltarlar maddi sübut kimi tanınaraq götürülüb və işin materiallarına əlavə edilib. Fakta görə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Təyin edilən məhkəmə tibbi ekspertizasının rəyinə görə Samir Həsənovun ölümünə ürəyin və sağ ağciyərin zədələnmələri nəticəsində törənmiş kəskin qan itirmə səbəbi olub. Onun bədənində 5 ədəd dəşilmiş, kəsilmiş yaralar aşkar edilib. İstintaqla müəyyən edilib ki, iyulun 29-da Ağaməmməd Hüseynov oğulluğu Samir Həsənovla aralarında baş vermiş əlbəyaxa mübahisədən sonra stolun üstündə olan mətbəx bıçağını götürüb küçəyə çıxıb və həyətin giriş qapısının qarşısında Samirə məxsus Mercedes markalı avtomaşının yük hissəsinə əli ilə vuraraq onun evdən küçəyə çıxmasına nail olub. Samir Həsənov onun nəlayiq sözlərlə təhqir etdiyinə görə Ağaməmməd Hüseynov qisas məqsədi ilə bıçaqla zərbələr vuraraq onu xüsusi amansızlıqla qəsdən öldürüb. Təqsirləndirilən şəxs qismində dindirilmiş Ağaməmməd Hüseynov ayın 29-da axşam eyvanda oturub yemək yerkən spirtli içki qəbul etdiyini bildirib. Həmin vaxt eyvanın yanında olan kiçik setkaları görüb, onların uşaqların hərəkətinə manikili törətdiyi haqda arvadı Südabəyə irad tutub və əsəbləşdiyinə görə onunla mübahisə etməyə başlayıb. Stolda olan araq şüşəsi ilə Südabənin başına zərbə vurmaq istəyərkən, oğulluğu Samirin həyat yoldaşı Samirə heyətə çıxıb üstünə uca səslə qışqırıb onları bezdirdiyini və sərxoş olandan sonra özünü idarə edə bilmədiyini bildirib. Sakitləşib yerində oturan Ağaməmməd Hüseynov fikirləşəndə gəlinin hərəkəti ona pis təsir edib. 10 dəqiqədən sonra yerindən qalxıb evə daxil olub və Samirə ilə mübahisə etməyə başlayıb. Əsəbi olduğundan onu ağır sözlərlə təhqir edərək otaqdan çıxıb. Yarım saatdan sonra evə gələn Samir ondan niyə spirtli içki içdiyini soruşduqda Ağaməmməd düz etdiyini və işinə qarışmamasını deyib. Samir ona evi tərk etməsini bildirəndə Hüseynov ayağa qalxıb pirsə ilə onun qarın nahiyəsinə zərbə vurub. Evdə olan şəxslər onları ayırıblar. Həmin vaxt evlərinə qonaq gələn Samirənin anası huşunu itirərək yerə yıxılıb və evdəkilər qadına kömək etməyə başlayıblar. Ağaməmməd isə masanın üstündə olan dəstəyə izolentlə bağlanmış mətbəx bıçağını götürüb küçəyə çıxıb. Giriş qapısının qarşısında dayanan Mercedes markalı avtomaşına yaxınlaşıb əli ilə arxa yük hissəsinə vurduqda səsə evdən Samir çıxıb və üzərinə gəlib ona nə etdiyini deyərək söyüş söyüb. Ağaməmməd Samirə yaxınlaşaraq köynəyindən tutub və sağ əli ilə belinə keçirdiyi bıçağı çıxarıb, dəqiq sayını xatırlamadığı, lakin çoxlu sayda xəsarətlər yetirib. Həmin an arvadı Südabə küçəyə çıxaraq Samirin bıçaqla vurulduğunu görüb və qışqırmağa başlayıb. Səsə biraz aralıda dayanıb söhbət edən qonşuları gəlib onları ayırıblar. Samiri qonşuları Xudaverdi Məmmədova məxsus avtomaşına mindirib xəstəxanaya aparıblar. Ağaməmməd dəniz kənarına gedib və biraz oturub etdiyi hərəkət barədə düşünüb. Polislər onu tutacağı təqdirdə özünü müdafiə etdiyini bildirməsi üçün bıçaqla ayağına xəsarət yetirib. Bunu etməkdə məqsədi tutularkən kəsici alətin Samirdə olmasını və ondan bıçağı təpi ilə vurub yerə salarkən ayağından xəsarət aldığını bildirmək olub. Daha sonra bıçağı dənizə atıb və təxminən saat 23 radələrində geri qayıdıb. Evə daxil olmadan küçədə oturub. Həmin ərəfədə ora gələn polislər onu tutaraq bölməyə aparıblar. Ağaməmməd Hüseynov əməlindən peşman olduğunu və Samiri yalnız cəzalandırmaq istədiyini qeyd edib. Zərər çəkən Südabə Həsənova ilə keçirilən üzləşdirmə zamanı qadın Ağaməmməd Hüseynova oğlu Samiri gözləri qarşısında xüsusi amansızlıqla öldürdüyünü bildirib. Noyabrın 3-də təqsirləndirilən şəxsin əməli Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsinə tövsif olunub. Məhkəmə prosesində Ağaməmməd Hüseynov ittiham üzrə özünü tam təqsirli bilib.
Məhkəmə tərkibi hesab edib ki, araşdırılan cinayet hadisəsinin baş vermə halları, təqsirləndirilən şəxsin sözü gedən cinayetlə əlaqəsi və həmin əməllərin törədilməsində məsuliyyətə cəlb edilən şəxsin təqsirliyi toplanmış sübutların məcmusu ilə tam müəyyən edilib. 2014-cü il dekabrın 12-sində məhkəmənin hökmü ilə 1969-cu il təvəllüdlü Ağa Məmməd Hüseynov 16 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. O təklif eləyəndə mən rədd etdim və əlbəyax olduq, biraz tartışdı və mən onu itələdim, yıxdım yeri. İki zərbəni onun hansı nahiyəsinə vurmuş və həmin hansı halda vurmuş? Lagaya, Soriko. O qədər istəyir, yəni ki, Diablo ilk düşünürlər ki, Lagaya ilə gələn üçün gəldim, gələrdim. Biz olmuşdur. Boğaz tarafında, sonra boyun nahiyasında. Boyun nahiyasında. Değil mi? Meyti hara yerleştirdin? Bundan sonra da onun kanı buralara dağılmıştı. Onun öz paltarını çıvalmıştım, paltarını götürdüm, kanı temizledi. Ondan sonra onu sarpayın nahtayı telədi. Bakının Xətai rayonunda tamah niyetiyle Hindistan vətəndaşını qətlə yetirib hadisi yerindən qaçan Pakistan vətəndaşı Ali Abidin təqsirləndirilməsinə dair cinayet işi kriminalda.